Azərbaycan Milli Elmlər Akademiyasının riyasət heyətində ümumi lider Heydər Əliyevin anadan olmasının 103-cü il dönümünə həsr edilmiş Heydər Əliyevin inkişaf strategiyası gənc alimlərin tədqiqatlarında mövzusunda elmi konfrans keçirilib. Konfransda giriş nitqi ilə çıxış edən akademik İsa Həbibəyli bildirib ki, artıq dünyanın hər yerində, o cümlədən ölkəmizdə və Azərbaycan Milli Elmlər Akademiyasında 20-ci əsr dünya siyasətinin görkəmli dövlət xadimi, ümumi liderimiz Heydər Əliyevin anadan olmasının il dönümü ilə əlaqədar silsilə tədbirlər keçirilir. Akademik İsa Həbibəyli diqqətə çatdırıb ki, artıq AMİA'nın bir sıra institut və təşkilatlarında tədbirlər təşkil edilib. Proses davam edir və bugün isə akademiya üçün xüsusi əhəmiyyət daşıyan zirvə tədbiri baş tutur. Ulu öndər Heydər Əliyevin dünya miqyaslı böyük şəxsiyyət və qüdrətli siyasətçi olduğunu hər kəsin çoxdan qəbul etdiyini deyən akademik İsa Həbibəyli, dünyanın nüfuzlu dövlət xadimləri, siyasətçiləri və alimlərinin ümumi liderə yüksək qiymət verdiklərini söyləyib. Qeyd edib ki, bu qiymətləndirmələr arasında xüsusi diqqət çəkən fikirlərdən biri onun tarixinin gedişini dəyişə bilən lider olması barədə deyilənlərdir və bu ifadə Heydər Əliyevin fəaliyyətini ən dəqiq xarakterizə edən düşüncələrdən biridir. Bugün Prezident İlham Əliyevin qalib xalqın qalib lideri kimi tarix yazdığını deyən AMİA rəhbəri vurğulayıb ki, dünyada uzun illər müharibə aparan çox ölkələr olsa da, qalib xalq və qalib lider anlayışı bugün Azərbaycan nümunəsində öz təsdiqini tapır və bu bizim milli qürur mənbəyimizdir. Akademiyada həyata keçirilən gənclər siyasətindən də danışan akademik İsa Həbibəyli qeyd edib ki, AMİA'nın Gənc Alimlər və Mütəxəssislər Şurasının bazasında Gənclər Akademiyası yaradılıb və bu addımın MDB məkanında və daha geniş coğrafiyada ilk milli təşəbbüslərdən biri olduğunu, dünyanın müxtəlif ölkələrində fəaliyyət göstərən akademik qurumların təcrübəsi əsasında formalaşan bu modelin artıq uğurlu nəticələr əldə etdiyini söyləyib. Daha sonra tədbir çərçivəsində AMİA'nın riyasət heyəti aparatının ictimaiyyətlə əlaqələr, mətbuat və informasiya şöbəsi tərəfindən hazırlanmış Ulu Öndərin zəngin həyatını və dövlətçilik fəaliyyətini əks etdirən video çarxı nümayiş olunub. Konfransda çıxış edən Yeni Azərbaycan Partiyası Yasamal rayon təşkilatının sədri Bəxtiyar Nəbiyev bildirib ki, ümumi lider Heydər Əliyev hər zaman həm Sovet dövründə, həm də yenidən hakimiyyətə qayıdarkən Azərbaycanı daim sayılıb seçilən ölkələr sırasına qaldırıb. Qeyd edib ki, ötən əsrin 90-cı illərində Yeni Azərbaycan Partiyası təsis olunarkən və Ulu Öndər yenidən hakimiyyətə qayıdarkən ziyalılarımız, xüsusilə akademiyanın alimləri bu prosesdə yaxından iştirak etmiş, dahi liderin ətrafında sıx birləşmişlər. Tədbirdə iştirak edənlər mövzu ilə əlaqədar məruzələrini də təqdim ediblər. Leyli Namiq qızı, Ziya Xudiyev, Fərid Əşimov, Elm TV.